baş dərisi, bədəndə olan səpki və sızanaqlara qarşı naftalan yağı və müalicəvi ekstraktlarla zənginləşdirilmiş bionaftan sabunu xüsusi olaraq yaradılmışdır. Bionaftan sabunu dəri məsamələrini təmizləyir, pi vəzlərinin aktivliyini normaya salır. Antibakterial və iltihab əleyhinə təsir göstərərək sızanaq və səpkiləri aradan qaldırır. Bionaftanın şampun forması isə naftalan yağı və digər təbii ekstraktlarla zənginləşdirilərək saçların artıq yağlanmasının və tökülməsinin qarşısını alır. Bionaftan sabununu və şampununu apteklərdən əldə edə bilərsiniz. MMA bölüşünün Qeyr Olimpiya İdman Növləri ölkədən inkişafını təmin etmək məqsədi ilə Zeyd Döyüş Mərkəzi yayılmışdır. Mərkəzimizin fəaliyyəti ilə bağlı MMA'nın prezidenti Azər Əsgərov onun komandası ilə formatı danışıqlar gedib. Ölkə çempionatları keçiriləcək, fərqlənən idmançılara sertifikatlar veriləcək. Zeyd Döyüş Mərkəzinin yayılmasından məqsədlərdən də biri ölkəsinə daha prezidenti və sabit yeni nəsil gənclər yetişdirməkdir. Zeyd ilə seçilmişlərdən olun. İçinə işləyir. Nə olub yenə, ay Qasım? Salamatçılıqdır. Ay Alisə, nə? Eşitmirəm səni. Eşitmə məhdudiyyətlisən? Deyirəm ki, nə olub? Qulağını niyə tutmusan? Ay Alisə, qulağımda bir cingildi var ki, birbaşa başımı beynimi dağırdır. Sənə deyim ki, bu ciddi problem ola bilər. Bəs mən indi neyliyim, ay Alisə? Qasım, tibb üzrə fəlsəfə doktoru Xətai İstetik Klinikasının tibbi direktoru Nizami Mehdizadə səni narahat edən sualları cavablandıra bilər. Doğrudan? Alisa, Nizami həkimdən soruş ki, bu qulağımdakı cingilti səsi nədir? Nizami doktor. Bəli. Qulaq cingiltisi, uğultusu və küylərin yaranma səbəbi nədir? Qulaq küyləri tinnitus adlanan bir sindromdur. Qulaq küylərinin əmələ gəlməsinin səbəbi müxtəlif xəstəliklər ola bilər olsun. Bu küylərin özünün olması və küylərin xarakterinə görə, vaxtına görə onların hansı xəstəliklərlə bağlı olduğunu da söyləmək olur. Bir sıra hallarda eşitmə sinirinin oksigensiz qalması ilə bağlı hallar zamanı qulaqda küy əmələ gəlməyə başlayır və əslində qaldıqda bu küy o qulaqdakı problemin üzə çıxması haqqında xəstənin özünə belə deyək bir siqnal verir və o xəstənin müayinə olunması vacib hesab edilir. Səbəblərdən biri də istifadə olunan antibiotiklərdən sonra da eşitmə sinirinin toksiki təsiri zamanı əmələ gələn küylərdir. Və burun tənəffüsünün pozulması, burun səpərinə əyliyi, burun tənəffüsünün bu və ya digər xəstəlikləri zamanı burunun orta qulaqla bağlayan yevstak borların keçirilməsinin pozulması zamanı da müşahidə olunan qulaq küyləri vardır. Alisa, həkimdən soruş ki, bu eşitmə zəifliyinə səbəb ola bilər? Nizami doktor, bu eşitmə zəifliyinə səbəb ola bilər? Deməli, eşitmənin zəifləməsinin əsas səbəblərindən biri eşitmə sinirinin qidalanmasının kifayət qədər normal halda olmamasından bağlıdır. Eşitmə küyləri müxtəlif səbəblərdən olduğu üçün biz çalışmalıyıq ki, həmin səbəbləri aradan qaldırmaq üçün müalicə kursları başlayaq. Eşitmə küylərinin ilkin başlanğıcı vaxtında bir sıra müayinə metodlarından keçirilməlidir. Bir sıra müayinələr aparıldıqdan sonra erkən vaxtda bu xəstələrin demək olar ki, küylərin nə ilə bağlı olduğunu tamamilə dərhal aydınlaşdırmaq və müalicə kurslarına nə qədər tez başlansa, o qədər yaxşı nəticələrin alması mümkündür. Ay Əlisə, soruş həkimdən, bu ağrılardan mən canımı necə qutarım? Nizami doktor, müalicə prosesi necə aparılır? Söylədiyim xəstəliklərlə bağlı xəstənin müalicəsinin aparılmasına kompleks şəkildə yanaşmaq lazımdır. Belə ki, eşitmə sinirinin bu və ya digər formada oksigenlə təchizatı pozulduğu üçün antihipoksantlardan istifadə etmək lazım olur. Burun boşluğunda baş verən hansısa bir patoloji dəyişiklik varsa,
O da küylərlə müşayiət olunduğu üçün burun boşluğunun içərisindəki bu patoloji demək dəyişiklikləri sanasiya etmək lazımdır. Bundan başqa bu eşitmə sinirinin qidalanmasında laxtalanma sisteminin, laxtalanma faktorunun da böyük rolu vardır. Ona görə antikoaqulyantlardan istifadə etmək lazım olur. Bununla bir yerdə inhibitorlardan və B qrup vitaminlərdən də istifadə etmək məsləhət olunur və beyin qan dövranını gizgah nahiyasının qidalandırmasını təmin etmək üçün beyin qan dövranını yaxşılaşdıran dərman vasitələrindən istifadə olunur. Eyni zamanda fizioterapevtik müalicələr də etmək olar. Fizioterapevtik müalicələrə elektroforez, prazerin vasitəsilə qulaq nahiyəsinə bunu qoymaqla eşitmə sinirinə müəyyən dərəcədə təsir etmək olur və bu müalicə üsullarından da istifadə etmək olur. Qasım, hər şey aydın oldu? Oldu, Alisa, oldu. Mən insanların gizli düşməniyəm. Çirkli əllər, yuyulmamış meyvələr, biz parazitlərə bir dəvət idi. Orqanizmdəki faydalı hər şeyi alıb böyüyürdük. Uşaqların inkişafına mane olurduq və böyüklərin sağlamlığını pozurduq. Ta ki, Parazixx gələnə qədər. Bizi məhv etmək üçün Parazixx xüsusi bitki ekstraklarından hazırlanmışdı. Onunla təmas sürfələrimizə əridir, bizi iflic edərək məhv edir. Parazixx parazitlərin qatilidir. Oynaq problemindən əziyyət çəkənlər ağrılardan müvəqqəti yox, bir dəfəli azad olmağı arzuluyor. Ağrı kəsici təsirlə yanaşı yeni Artex NF ağrının səbəbinə təsir etmək üçün yaradılır. Artex NF dəridən rahat sorulur və naftalan yağı hesabına oynağın özünü bərpa funksiyasını aktivləşdirir. Eyni anda həmin nahiyəni glukozaminlə qidalandıraraq zədələnmiş qığırdaq hüceyrələrinin yenilənməsini sürətləndirir. Bosvelia və zəncəfil ekstraktları isə iltihab əleyhinə təsir göstərərək kompleks təsiri təmin edir. Artex NF aptekələrdən soruşun.